Ermənilərin torpaq altında, evlərdə, körpülərdə bir sözlə canlı ayağı dəyə biləcək hər yerə toxum kimi səpdiyik minalar təkcə insanlar üçün deyil, bütün canlılar üçün ölüm təhlükəsidir. Hələ bir həftə öncə işğaldan azad olunan ərazilərimizdə mina qurbanı olan heyvanlarla bağlı Bioloji Müxtəliflik Mərkəzi İctimai Birliyi heyvanların müdafiəsi üzrə dünya təşkilatlarına müraciət ünvanladı. Özünü heyvansever adlandırıb, heyvanların müdafiəsi ilə məşğuluq deyənlər mövzu erməni olunca susurlar. Ermənilərin məhv etdiyi heyvanlara görünür, canlı kimi baxmırlar. Ermənistanın Azərbaycan ərazilərində törətdiyi ekoloji terror onların yoxluğunda da davam edir. Çünki torpaq altında milyondan artıq ölüm tələsi mina bastırıblar. Bioloji Müxtəliflik Mərkəzi İctimai Birliyinin dünyada heyvanların müdafiəsi ilə məşğul olan təşkilatlara ünvanladığı müraciətin başlıca məqsədi də məhz Cənubi Qafqazın ekosisteminə dəyən ziyana qarşı münasibət tələb etməkdir. Yəqin azad edilmiş ərazilərdə bir müddət öncə mina qurbanı olan iki ayının video və fotolarını hər kəs, elə heyvanların müdafiəsi təşkilatları da izləyib. Amma bütün bu hadisələrə susurlar. Bəs hanı o heyvansevərlər, erməni terrorçuların məhv etdiyi heyvanlar canlı deyilmi? Onlar Cənubi Qafqazda proseslərə ermənilərin hüquqları prizmasından baxırlar. Ekologiya zərərin dəyməsi, heyvan aləminə zərərin dəyməsi, nəsil tükənməkdə olan heyvanların, qırmızı kitaba düşməkdə olan heyvanların zərər görməsi, tələf olmaları, demək, regionun təbiətinə, yaşılığına, sularına ziyanların, zərərin gəlməsi bunları əlbəttə ki, heç vaxt maraqlandırmayıb. 2021-ci ildə qeydə alınan bu görüntülərdə isə bir ayının minaya düşdükdən sonraki vəziyyət əksini tapır. Faunaya qarşı bu kütləvi qırğını görməzdən gəlmək insanlığa sığmır. Amma bəzən heyvan haqlarını hətta insan haqlarından da üstün tutan heyvansevər təşkilatlar nədənsə bu faktlar qarşısında lalkar olub. Qarabağda və Şərqi Zəngəzurda 1 milyondan çox minalar bastırılmışdı. Qərbdə heyvanların qorunması bir trend olduğu dövrdə onlar susurlar və bu məsələni aktuallaşdırmırlar. Heyvanların, ümumiyyətlə canlıların ölümü ilə bağlı, haqları, hüquqları ilə bağlı bəyanatlar verirlər. Nə zaman ki, dünyanın ayrı-ayrı qruplarına bu lazımdır, onlar bəyanatlar verirlər. Nə zaman ki, həmin təşkilatlar bu məsələlərə siyasi yanaşırlar, onlar əlbəttə ki, susmağa üstünlük verirlər. Bu il sentyabrın 11-də erməni terrorçuları öz mənəviyyatsız niyyətləri üçün itin boğazına partlayıcı maddə bağlayaraq ordumuzun mövqeyləri istiqamətində hərəkət etməyə məcbur etdi. Bütün dünya bu hadisədən xəbər tutdu, amma yenə də sustular. Sanki heyvanların deyil, erməni terrorçularının müdafiəsi ilə məşğuldular. Yalnız bir təşkilat, Vəhşi Heyvanlar Təşəbbüsü kiçik və gülməli açıqlama verdi. Bu, həll edilməsi vacib məsələ kimi görünür. Bu qədər bəsit açıqlama, bu qlobal məsələyə qeyri-ciddi yanaşdıqlarını bu açıqlamada aydın göstərir. ATV xəbər olaraq biz də heyvanların müdafiəsi təşkilatlarına müraciət ünvanladıq, hələ reaksiya yoxdur. Görək bu susqunluq nə vaxta qədər davam edəcək? Məleyin Qlablı, ATV xəbər.